Bəzən uşaqlar bir şey haqqında elə şok edici dəqiqliklə təfərrüatlara girirlər ki, normalda onların bunları bilə bilmələri mümkün deyil. Bu uşaqlardan biri James Leininger'dir. Hər şey onların az yaşlı övladlarının gecənin bir yarısında kabus görərək oyanması ilə başladı. O, İkinci Dünya Müharibəsində qəzaya uğramış iki pilotun hekayəsini nəql etməyə başladı. Onun valideynləri o hekayələri ona heç vaxt danışmamışdılar. Doğrusu onlar düşünür ki, o bu şeyləri əvvəlki həyatında yaşayıb. Leininger ailəsi övladları James'in hekayəsini bizlərlə paylaşdı. Axirət həyatı və James'in hekayəsi haqqında bilmədiyimiz şeylər barədə bizləri aydınlatmaq məqsədi ilə yazılmış bütün dünyanın marağına səbəb olan Sağ Qalan Ruh adlı kitab o qədər məşhurlaşdı ki, 10 dilə tərcümə edildi. Və orada James'in çəkdiyi şəkillər var idi ki, tarixi bir həqiqətə işarət edirdi. Doğrudur, əlimizdə yayınlayacağımız bəzi şəkillər var. Bəs siz onları doğru şəkildə necə əlaqələndirirdiniz? Bu barədə insanlara biraz məlumat verərdiniz. Şəkilləri çəkməyə başlaması ilk ipucunuz idi. Bu demək olar ki, patoloji bir proses idi. O, təyyarələri və gəmiləri çəkirdi. Sanki döyüşdə iştirak edirdi. Atəş açırdı, güllələyirdi. Daha sonra şəkillərini James 3 yazaraq imzalamağa başladı. Və onun cəmi 3 yaşı var idi. O heç öz adını necə yazacağını belə bilmirdi. Və insanlar bunu nəzərdən qaçırırlar ki, 3 yaşında olanda sən adını necə yazacağını bilmirsən. James, Amerikanın Luiziana ştatında yaşayan xristiyan bir ailənin övladıdır. O, uşaqlıqda oyuncaq təyyarələrini çox sevirdi. Lakin 2 yaşlarında o, təyyarə qəzasına uğraması ilə bağlı kabuslar görməyə başladı. Bəzən 4-5 dəfə gecənin bir yarısı qışqıraraq yuxudan oyanırdı. Sonra da gündüzləri təyyarə qəzasından danışır və pilot olduğunu və botdan yıxıldığını deyirdi. Atası ondan botun adını soruşanda James Natoma deyə cavablayırdı. O, Yaponlar tərəfindən vurulduğunu, Iwoshima adlı botda öldürüldüyünü və botda Jake Larson adlı bir dostunun da olduğunu xatırlayırdı. Məlum olur ki, həqiqətən də USS Natoma Bay adlı bir təyyarə gəmisi mövcud olub. Bu, İkinci Dünya Müharibəsində Sakit Okeandakı bir dayanacaq idi. Faktik olaraq Iwoshima'da ora bağlı idi və orada James Houston adlı gənc pilotunu itirdi. James Houston'un təyyarəsi eyni ilə James Leininger'in təsvir etdiyi formada qəzaya uğramışdı. Onun motoru zədə alaraq alovlar içində suya düşdü və sürətlə batdı. Qəza zamanı təyyarədə onun yanındakı pilotun adı Jack Larson idi. Şübhə edənlər deyə bilərlər ki, bəlkə elə uşaq bu hekayəni Jack'in ailə üzvlərindən eşidib və ya uşağın beyni təmiz olduğundan televizorda bu haqda sənədli film yayınlandığı zaman şuuraltısına hopub. Cavab xeyirdir. James məlumdur ki, tanınmış bir şəxs olmayıb. Əslində onun hekayəsi elə müəmmalı idi ki, bu məlumatların izinə düşmək atasının 3-4 ilini aldı. Bunun yeganə mümkün izahı var. O da budur ki, James Leininger, James Houston'un reinkarnasiyasıdır. Bu kimi hekayələr az deyil. Əslində bunun kimi çoxlu sayda hallar mövcuddur. Lakin hər uşaq öz keçmiş həyatından aydın xatirələr daşımır.